Dövlət başçılarının əksəriyyəti sağlam həyat tərzinə üstünlük verirlər. Ciddi nəzarətdə saxlanılan qidalar çonundan əlavə siyasi liderlərin xoşladığı yeməklər də var. İndi isə sizə Azərbaycan Respublikası prezidentinin ən sevdiyi yeməkləri təqdim edirik. Bu haqqı Azərbaycan prezidenti İlham Əliyev illər əvvəl Rusiyanın TASS İnformasiya Agentliyinin direktoru Mikhail Gusmaya verdiyi müsahibədə bildirmişdi. Azərbaycan prezidenti müsahibələrdən birində bildirib ki, Azərbaycan yeməklərindən dadlı mətbəx yoxdur. Düşünürəm ki, hər xalqın nümayəndəsi öz mətbəxini sevir, mən də istisna deyiləm. Azərbaycan mətbəxindən ən sevdiyim xörəklərə gəlincə deyim ki, hamısını sevirəm, lakin ən çox həyat yoldaşım Mehriban xanımın hazırladıqlarını xoşlayıram. O isə bu sahədə çox mütəxəssisdir. Türkiyə prezidenti Recep Tayyip Erdoğan'ın ən sevdiyi yemək isə andricot və quzu ətindən kebabdır. Rusiya Federasiyasının prezidenti Vladimir Putin menyusunda balıq məhsullarına və qoyun ətinə üstünlük verir. Səhər yeməyində prezidentin səfrəsində sıx, kəsmik və bal verilir. Prezident tərəvəzlər arasında pomidor və xiyar salatlarını xoşlayır. Belarus prezidenti Aleksandr Lukaşenko milli mətbəxlərinə üstünlük verir. Prezidentin qısa rasionuna əsasən qatıq, xama, kəsmik, qızardılmış balıq Meyvə və meyvə şirələri daxil edildi.